Dünən TikTok sosial platformasında yayımlanan Azər Zahidlə Təkər Reality Show'sunda Bayram Nurlu və Xaqozan adlı iki istifadəçi yarışı Bayram Nurlunun 300 min fərqlə irəli keçməyi Azərbaycan xalqında məyusluq hissi doğurub. Bayram Nurlu simasında digər cinsi azlıqlar axı Azərbaycan kişisinin obrazı deyil. Onlar sadəcə xalq adına utanç mənbəyimizdir. Yarışın yekunlaşmasına 45 dəqiqə qalmış Azərbaycanın qeyrətli oğulları adından bir şəxs Xaqozana qalib olması üçün 5 dəfə ardarda 95 qa hədiyə yolladıb və verilişin sonunda nə lazımdır göndərərik. Bircə üz qarası bayram qalib olmasın. Belə şəxslər bu xalqın adına utansdır və övladlarımız üçün nümunə deyil deyərək Xaqozana necə lazımdırsa dəstəkləyib. Sonradan məlum olub ki, bu şəxs daha öncə Tünzalə Əliyevaya, yəni Topbuş bacıya sağalması üçün yardım edən Rüfət Gəncəli, yəni qanuni oğru Rufo Gəncinskidir. Oğru Rüfət daha öncə yardıma ehtiyac olan bir çox insanlara da külli miqdarda yardımlar edib. Cəmi 30 min xalla düzüb şahlar. 30 min xalla, Xaqozan. Müdafiə Sənayesi Naziri Mədəd Quliyevə ağır itküz verib. Koronanın əldə etdiyi məlumat əsasən, Nazirin anası Zambak xanım axşam saatlarında vəfat edib. Qeyd edək ki, 1935-ci il təvəllüdlü Zambak Quliyevə uzun müddət Gəncədə yerləşən Mirzə Pənah Vaqif adına 8 il tam orta məktəbdə dil ədəbiyyat müəllimi kimi çalışıb. Prezident İlham Əliyev əmək pensiyaları haqqında Azərbaycan Respublikasının qanununda dəyişiklik edilməsi barədə qanun imzalayıb. Korona xəbər verir ki, dəyişikliyə əsasən əmək pensiyasının və əmək pensiyasına əlavənin artıq ödənilmiş məbləği əmək pensiyasından yalnız son 3 il üçün tutulur. İndiyə qədər isə artıq ödənilən bütün məbləğ geri tutulurdu. Bu qanun 2023-cü il 1 yanvardan qüvvəyə minir.